Son günlər sosial şəbəkələrdə təhsil müəssisələrində şagirdlərin xoşa gəlməz davranışlarını əks etdirən görüntülər yayılır. Belə kadrlar əsasən orta məktəblərdəndir. Bəlkə də oxşar hadisələr çoxdur və bizim xəbərimiz olmur. Yayılanlarsa məsələnin görünən tərəfidir. Şagirdlərin növbəti qeyri-etik davranışı 49 saylı məktəbdə qeydə alınıb. Ətraflı sujetdə. Baxdır belə metalda, mister bu. Düz 100 min patron düzəltmək olar. Heç bilirsiniz 100 min patron nə deməkdir? Yığın balalar, yığın. Əgər bir tanlıq metal yığa bilsəydik, hamı bizə deyərdi barakallah. Xahiş elərdik həmin tanlığın üstündə bu sözləri yazsınlar. 49-cu məktəbin kollektivindən cəbhiyə hədiyyə. Bizim Cəbiş müəllim filminin bu səhnəsində 49 saylı orta məktəbin şagirdlərinin arxa cəbhiyə dəstək olmaq üçün canla başla çalışdıqları nümayiş olunur. Film 1969-cu ildə çəkilib. Bu görüntülərdəki şagirdlər 53 il əvvəlin şagirdləridir. Nə az, nə çox. 93 yaşı olan 49 saylı orta məktəb bu gün də öz fəaliyyətini davam etdirir. Amma şagirdləri 53 il əvvəlin şagirdləri deyil. Bir vaxtlar bu məktəbin şagirdlərini hər kəs filmdən nümunəvi hərəkətləri ilə görüb tanıyırdısa, indi 49 saylı məktəbin şagirdləri özlərini çəkdikləri qeyri-etik görüntüləri ilə hər kəsə tanıtdılar. Elə bu görüntülərin izi ilə üst tutduq 49 saylı orta məktəbə. Yayılan görüntülərdə sinif otağında partaların üzərində gəzən, rəqs edən şagirdləri görə bilməsək də, bizi görən kimi kameramıza əl sallayan, qəribə gülüşləri ilə diqqət çəkən məktəbin digər şagirdləri ilə söhbətləşdik. Onlar da məlum videodan xəbərdar idi. Özümüz də belə çox təcrübəlmişik. 9 ildə oxuyuruq burada. Yəni belə hadisə heç vaxt baş verməyib. Yəni birinci dəfə də belə olur, özümüzə çox təəccüblüyük. Qıraq məktəbdə görürlər sosial şəbəkələrdə və bundan da bizim uşaqlar hələ uşaq dərəkəsində olduğu üçün bunun özlərinə bir əyləncə marağı görürlər və bunu eləyirlər. Bu faktla bağlı hal-hazırda biz məktəbə daxil olub məktəb rəhbərliyini, münasibətini öyrənmək istəyirik. Amma fikir verirsiniz, qapı bağlıdır. Dəfələrlə qapını döyüb nə üçün bura gəldiyimizi söyləsək də, təəssüflər olsun ki, məktəb rəhbərliyi qapını açmamaqda israrlıq edir. Təbii ki, burada bir mənalı olaraq pedaqoji kollektivi günahlandırmaq, bütün yükü onların üzərinə atmaq düzgün deyil. Çünki bu uşaqlar ailədən, valideynlərin yanından gəlirlər. Hər uşaqsa öz ailəsinin güzgüsüdür. Məktəb isə tərbiyələndirməkdən çox təhsil vermək funksiyasına daşıyır. Əslində, heç bir günahı olmayan məktəb direktorunun bizimlə görüşmək istəməməsinin səbəbini bilməsək də, telefonla qısa dialoq qura bildik. Buna dialoq demək mümkünsə. Qəbul eləmək üçün Bakı Şəhərində Təhsil İdarəsi mənə icazə verməlidir. Biz heç zaman kimisə icazəsiz qəbul eləmirik. Bakı Şəhəri üzrə Təhsil İdarəsinin mövqeyi isə belə oldu. 49 saylı intellekt məktəb liseyində şagirdlərin sinif otağında tədris prosesinə uyğun olmayan davranışının əks olunduğu video görüntü ilə bağlı araşdırma aparılır. Bu arada o da qeyd edildi ki, şagirdlərin məktəbdə mobil telefondan istifadəsi ilə bağlı yeni qaydalar hazırlanır. Məktəbə telefonun buraxılıb-buraxılmayacağından asılı olmayaraq, təhsil müəssisəsində şagirdlərin qeyri-etik davranışları ürəkaçan mənzərə deyil. Kimdir günahkar? İpə sapa yatmayan uşaqları idarə etməkdə çətinlik çəkən pedaqoji kollektiv, yoxsa məktəb rəhbərliyi? Bəlkə də həmin uşaqlar daxil heç biri. Çünki bu uşaqlar məktəbə ailədən, onlara tərbiyə verən valideynlərin yanından çıxıb gəlir. Məktəb isə bu tərbiyəni özündə əks etdirən uşaqlara təhsil verir. Əhməd Məhəmmədov, Səbuhi Mustafayev, ATV Xəbər.